pis deməsən, yaxşı gəlməz. Yaxşı və pis Gürcü xalqı üçün olsun. Yəni bizim üçün həm də ona görədir ki, Gürcü xalqı qonşumuzdur və Azərbaycanın iqtisadi, siyasi maraqları da odur ki, o ölkədə stabillik olsun. Pis olan variantı götürək, ixtişaşlar genişlənir, narazılıqlar artır və bu axarda prezident vetosunu qoyur. Parlament prezidentin bu vetosunu hesaba almır, təkid edir, pis ssenarini götürək. Nə edəcək prezident, nə baş verəcək sizcə? Prezident artıq biz bilirik ki, veto qoyacaq bu qanun layihəsinə. Bəli, bu ziddiyyətlər artan xəttlə gedir, amma Gürcüstanın siyasi tarixində 90-cı illərdən bir travma var. Bu da vətəndaş müharibəsi travmasıdır. Mən inanmıram ki, Gürcüstan daxilində kimsə, hansısa siyasi qruplar bu zorakılıq, bu qırmızı xəttləri keçsin. Bəli, bu gərginlik olacaq. Olacaq və artacaq. Kimsə güzəştə gedəcək.